Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2025-ci ilin yanvarın 1-dən etibarən Azərbaycanda alimentin minimum məbləği 235 manatdan 246 manata qaldırılacaq. Günün xəbərləri Modern Aza istinadla bildirir ki, məsələ Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsi ilə İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən birgə iclasında müzakirəyə çıxarılıb. Bildirilib ki, Azərbaycan Respublikasında 2025-ci il üçün yaşayış minimumu haqqında Ə-qanun layihəsində yaşayış minimumu uşaqlar üçün 246 manat məbləğində müəyyən edilib. Bu, həm də alimentin minimum məbləği deməkdir. İqtisadiyyat Nazirliyinin şöbə müdiri Hüseyn Hüseynov iclasda söyləyib ki, uşaqlar üçün yaşayış minimumunun 2028-ci ildə 275 manat olacağı proqnozlaşdırılır.